Eli Roz. Balaca pinqvin üzməyi öyrənir. Bu gün balaca pinqvin üçün vacib bir gündür. O ilk dəfə idi ki, üzməyə hazırlaşırdı. Balaca pinqvin üçün üzməyi öyrənmək çox çətin gəlirdi. Amma o dostları ilə oynamaq, ətrafa su səpələmək istəyirdi axı. Buna görə də balaca pinqvin buz cığırı ilə yavaş-yavaş böyük, mavi okeana doğru yuvarlanmağa başladı. Balaca pinqvin qarda yırğalanaraq öz ayaqlarını tərpətdiyi və üzgəc qanadları ilə məşq elədiyi bir anda ona yaxınlaşan balaca quşu gördü. "Mən uçmağı öyrənirəm," dedi quş. "Sən qorxmursan?" Balaca pinqvin soruşdu. "Əslində yox, mən hələ ki yaxşı bacarmıram, amma artıq demək olar ki, yerdən aralana bilirəm." Balaca quş fəxrlə dedi. Balaca pinqvin buzun üstü ilə okeana doğru enməyə davam elədi. Birdən onun gözünə pambıq kimi ağappaq qarın üstündə qara bir kölgə göründü. Bu, həmin quşcuğazın kölgəsi idi. O yuxarıda, aydın mavi səmada dövrə vuraraq uçuşurdu. "Mən nəhayət ki uçuram!" Quş sevinclə qışqırırdı. Balaca pinqvin ayaqlarını hərəkətə gətirmək üçün məşq eləyirdi ki, bu anda da bir sıçrayış səsi eşitdi. Balaca bir su iti onun yanındakı buzun üstünə hoppanmışdı. "Mən balıq tutmağı öyrənirəm," balaca su iti sevinərək dedi. "Narahatsanmı?" Balaca pinqvin soruşdu. "Yox əslində, mən hələ ki heç nə tutmamışam, amma bu çox əyləncəlidir." Yaxınlıqdan bir balıq dəstəsinin üzüb keçdiyini görən balaca su iti yenidən tez tələsik suya daldı. Sonra möhkəm bir sıçrayış və həyəcan dolu bir qışqırıq eşidildi. "Bax, balaca pinqvin!" Balaca su iti çığıraraq dedi. "Mən balıq tutdum." Balaca su iti bu sevincini bütün dostları ilə paylaşmaq üçün onların yanına tələsdi. Pinqvin isə biraz yorulmuşdu deyə buzun üstünə oturdu ki, dincəlsin. Elə bu müddətdə ona böyük bir dalğa çırpıldı. "Bağışla balaca pinqvin, mən tullanmağı öyrənirəm," dedi balaca balina. "Qorxmursan?" Balaca pinqvin soruşdu. "Düzünü desəm, yox." Balaca balina dalğalarda yellənərək dedi. "Bu vaxtadək mən suyu ancaq qarnımla şappıldadırdım. İndi isə artıq böyük tullanışlar etmək üçün kifayət qədər yüksəyə tullana bilirəm. Hələ buna bax!" Balaca balina qışqırdı və havada fırlandı. Balaca pinqvin isə hələ də üzgəc qanadlarını necə çırpacağı, ayaqlarını hərəkətə necə gətirəcəyi barədə çox düşüncəli idi. O, bütün dostlarının suyu şappıldadıb və suda üzüşərək necə məzəli oyunlar oynadıqlarını seyr edirdi. Balaca pinqvin kənardan yaxınlaşıb aşağı, okeanın dərin, qaranlıq suyuna boylandı. Su çox soyuq görünürdü. Pinqvin də suya girmək istəmirdi. Amma sonra o öz dostlarını, onların yeni şeylər öyrənməkdən qorxmadıqlarını göz önünə gətirdi. Balaca pinqvin daha da yaxınlaşıb dərindən nəfəs aldı və qarnı üstə uzanıb ehtiyatla suya sürüşdü. O, elə əvvəldən də məşq elədiyi kimi suda elə qıvrılaraq üzgəc qanadlarını çırpır və ayaqlarını tərpədirdi. Budur, artıq alındı. Bundan sonra da o öz dostlarının yanına üzdü ki, onlarla oynasın. Artıq balaca pinqvin öncəki sıxıntılarını unudaraq sabahkı günü səbirsizliklə ilə gözləyirdi. Gözləyirdi ki, okeana qayıdıb yenə də dostları ilə əylənsin.